44 gün vətən müharibəsində iştirak etmişəm. Ehtiyat olan baş leytenantdan müxtəlif medallarla təltif olmuşam. Millət vəkilliyə razısa, xoş yalanlarınızı əzizləm. Ramazan olmalıdır məqsədim odur ki, xalqa xidmət eləmək, neçə illərdir dəyişiklik olmayan dəyişiklikləri eləmək, çox xırda problemlər də olsa və çox qlobal problemlər də olsa bu problemlər var. Onun həllinə bərabər səy göstəririk. Yəni, mübarizə aparmaq lazımdır, bir çəkdə, tapma, bir çəkdə aparmaq lazımdır. Yəni, bir nəfər millət vəkili gələcək, bunları hamısını eləyəcək deyə bir şey yox. Yəni, sizin problemlərinizin həllinə sizlərin dəstəyi ehtiyacı var. Bu dəyişiklik üçündə sizdən istəyirəm ki, inandığınız şəxsə, etibar elədiyiniz şəxsə səs verin. O insanda sizin ümidlərinizi doğrultsun. Hər hansı bir problemləriniz olanda gedib yaxınlaşıb sözünü deyəsin bir insan olsun. Mən Qaxbəyən Marsan kəndində yaşayıram. Atam da orada yaşayır, ailəm də orada yaşayır, bütün doğumlarım da oradadır. Maraqlansanız onların namizəd var. Maraqlanın görək, kim sizin sözünüzü turbunadan deyə bilər, problemlərinizin həlli ilə bağlı köməkliyə eləyə bilərsə, o insana səs verir. Əlimdən gələni eləyəcəm. Sadəcə xalqın dəstəyinə ehtiyacımız var, səsinə ehtiyacımız var. İstədim ki, sizin də xeyir duanızı alın, hər birinizin. Kimin nə sualı varsa verə bilər. Maraqlandıran sual varsa, yəni cavablandıraram. Mənim, yəni, zabit kimi, bir komandir kimi deyirəm ki, yəni, mənim verə bilməyəcəyim bir suala cavabım yox. Amma əlimdən gələndə vətənə necə xidmət eləmişəmsə, sizlərə də elə xidmət eləyəcəm. Çoxunuz məni birinci dəfədir görürsünüz. Yəni, inşallah da sentyabrın ikisindən sonra təkrar bir də görüşərik sizlərlə. İnşallah. İnşallah. Allah sağ ol, sağ ol. Səhvinliklər çox bilirəm. Dağ kəndləridir, Şun soğuğu var. Buralarda qaz var, yuxarı kəndlərdə qaz da yoxdur. Tək qazın olmağı o demək deyək ki, bütün problemlərin həlli. Xeyr. Sadəcə bərabər mübarizə aparmaq lazımdır. Yəni, bu dəyişiklik lazımdır. Yəni, xidmət eləyən 30 il içində, 20 il içində xidmət eləyib. Eləyəni eləyib, eləmədiklərində biz eləyib. Yenilik mütləq lazım, hər kəsə lazım. Mən yenə dediyim kimi... Sizin kəndin bəzi problemlərindən məlumatlıyam. Mən bura üçüncü dəfədir gəlirəm. Yəni, birinci dəfədir sizlərlə görüşəm, amma bundan əvvəl iki dəfə gəlmişəm şəxsən özüm gəlirəm. Başqa-başqa maşınlarla gəlmişəm. Mən xidmət eləmək üçün gəlmişəm. Xalqıma. Və o xidmət üçün də mən sizlərlə görüşmək məcburiyyətindəyəm. Yəni, mən gəlim 5 ildən sonra bir də gəlim, mən 5 ildən sonra gəlmərəm. Mən sizə seçildikdən sonra inşallah maksimum 2-ci ay burada olacaq. Və sizlərlə bərabər görüşəcəm. Yəni, sizin verdiyiniz səsin faizinə qədər sizə deyəcəm ki, bu kənddən mənə nə qədər dəstək olunubdur, neçə faiz səs verilibdir. Ona qədər mən sizə məlumat verəcəm. Yəni, 100% ona əmin olun. Sizin hər kənddən bir nəfər, iki nəfərlə əlaqəmiz var. Əgər siz inanıb səs verdiyiniz insanları, o insan yarı yolda durursun. Yəni, o qədər də biz deyildik. Yəni, vicdanımız da var, şükür Allah, sizin səsinizə də ehtiyacımız var. Yəni, ona görə də vətənə xidmətimiz necədir, sizə də xidmətimiz ölçüdə olacaq. Necə ki, 44 günlük vətən müharibəsində bərabər olduq. Ali Baş Komandandan deyirik. Xalq bir oldu. Və biz həmişə, mən həmişə demişəm ki, bir avuc erməni ilə biz mübarizə aparmışıq. Dünya liderlərlə də Ali Baş Komandanımız aparır. Bugünkü gündə həmən ki, işğal altından
azad olunan torpaqları görəndə elə bir ki, o vaxt müharibə heç olmadı. Mən şəxsən gördüklərimə, indiki gördüklərimə, əvvəlki gördüklərimə inanmıram ki, indi hal-hazırda o vəziyyətlərdir, o gözəllikdədir. Əllə olmayası problemi yoxdur ki. Gərək əl birliyi ilə mübarizə aparıb, əllindən nail olmaq lazımdır. Bugünlərim ümid bəziləri deyir ki, biz kimə də səs versək, o insan olmayacaq, ya kimlərsə seçilir. Mən də dəfələrlə demişəm ki, yəni millət vəkilliyinə təyinat deyil, səs vermək olmayandı, xalqın səsi ilə. Və sizdən artıq dərəcədə xahiş edirəm ki, gedəndə hamılıqla gedin. Mən onsuz da nümayəndə qoyacam bunu. Kəndi nümayəndə qoyacam seçim məntəqəsində. Amma sizlərin də səs dəstəyinə böyük ehtiyac var. O insana səs verin ki, ya o insan 5 illikdə ən azından inanacaqsınız ki, o insan burada olur. O insanı bilsəz kimdir, ona səs verin. Yerli olsun, özümüzdən biri olsun. Ən azından dəyişikliyi olsun. Bəlkə o 5 ildə gəlməyib, bu 5 ildə gələr bu insan. Ən azından ümid bağlıyorum. Məsələn deyil. Mən də bir vətəndaşım. Gördüm ki, gələcəm ona. Bizdə şəhər bizim adımız var. Gördüm mü? Gördüm mü? Yukarı çıktım, ben kalkanı görmedim. Görürsün. Sen her şeyi. Sen her şeyi. Sen her şeyi.